xoş gördük əziz izləyicilər. Xatırladım ki, biz Sabunçu rayon Kürdaxanı qəsəbəsi 42-ci dalan deyilən ərazidəyik. Bir neçə dəfə bizə Qarabağ qazilərimiz, iki Qarabağ qazimiz şikayət edərək bizi çəkiliş üçün bura dəvət edib. Biz yenə buradayıq, həmin ərazidə, həmin ünvandayıq. Xatırladım ki, şəhid qardaşı, Qarabağ qazisi, 1-ci qrup əlil İskəndərov Arif bizə müraciət edərək o demişdir ki, Sabunçu rayonunun ərazisi Kürdaxanı qəsəbəsi Dalan 2-də onun 12 sot torpağı və başqa yataq xəstəsi olan qazimizin yenə 12 sot torpaq sahəsi vardır. Onlar özləri üçün ev tikmək istəyirdilər. Lakin sonradan gördüyünüz bu ərazini haradasa 1 hektardan çoxdur bir ərazi. Qazimizin dediyinə görə Zəngilanlı Zülfüqar adlı bir şəxs bax belə hasara alaraq Qarabağ qazilərimizin də olan torpaq sahələrini bura qataraq öz mənafəyi üçün satıb pul qazanmaq. Şikayətiniz nədəndir, kimdəndir? Buyurun. Mənim şikayətim o Zəngilanın Zülfüqardandır. Bir neçə mənim çəkilişlərim olubdu. Yəni bu YouTube kanalı vasitəsilə demişəm. Zəngilan Zülfüqar. Zülfüqarla 9-u oktyabrda Sabunçu Bakıxanov qəsəbəsi neftçilərə qalxan yolda Pavlovda Alev restoranına mən dəvət elədi gəldim ora ayın 9-u onunla mənim söhbətim oldu ondan xahiş elədim mənim yerimə girmə xahiş edirəm girmə sənədim varsa çıxart qupçası deyəcəm qupçam var qupçam varsa çıxartmağa göstər mən oradan çıxım gəldim benim qupçam var dedim maşınımdadır Nəsə, məni yönətdi, bələdiyə maşından bizim aramız 10 metrdir. Göstərmədi, dedi, bələdiyədə kopyası var. Getdim bələdiyənin sədrin yanına, dedim, Zülfüqarla danışmışam, torpaq səndə qupça var, onun kopyasını ver, baxım. Bu da mənə telefonu sənədi göstərdi, dedim, onun kopyasını ver, baxım, vermədi. Onun telefonu özüm çəkdi, onu da seri kopyalarını çıxartmışam, baxıram, görürəm. Bədələ Rafi Şamil oğluna məhsus olan 2007-ci ildə bağ sahəsi müqavilə əsasındadır. Müqavilə. Axı, yaxşı, bu Zülfüqarın adında deyil, burada ünvan yox və burada hektara yaxın torpaqdır burada. İki qazını yerdir bura. Biri yazıq ürəyindən xəstədir. Dərmanla böyüyür. Birinə mənəm, birinci qorub şəhid aləsi. Mənəm. İndi Zülfüqar. Zülfüqar, bu sənədi çıxartdım, baxdım ki, bu sənəd ümumiyyətlə buranın döyül. Burada da sxem var. Bu sxem də kvadratlıdır. Heç oranın bura sxemin aidiyyəti yoxdur. Heç bilmirsən, bura nə yazılıb. Heç sənəd yoxdur burada. Zülfüqarın sizə göstərdiyi sənəd bura aidiyyəti yoxdur. Yoxdur. Sizə səhv sənəd göstərim. Kimizə sənədir? Siz bu şikayətlə əlaqədər sizin torpağınızın Zəngilanlı Zülfüqar tərəfindən alınması üçün icra hakimiyyətlərə, kənd icra nümayəndəliyinə, bələdiyyə, heç getmişsinizmi bundan əlaqədər? Yox, getməmişəm. Mən buradan bildirmək istəyirəm ki, mən buradan sosial şəbəqədə paylaşma etmişəm. 5 dəfə Adil Vəliyevdən, Sabunçunun icra batısından xayiş eləmişəm, qansız tikili yığışılsın, sənət Zülfüqarın əlinə olan sənət budur. Bax sayəsində heç özünə də məxsus deyil ki, başqa bir insanın adına o sənət də buranın döyür. Bu sənədi də mən vaxtında 2010-cu ildə mən buranın yəhətinə halalını verib almışam. Onu hamı bilir. Əllər də bilir, hamı bilir. Neçə ildir bu torpaq sizindir? 2010-cu ildə. 2010-dan. Neçə il bundan qabada daş döymüşəm bura. Razində o. Adil İskəndərov adına mədəniyyət sarayı söküləndə, divarə sadrana gir. Söküləndə oradan daşı gətirib yığmışam, töymüşam bura. Gör neçə bir 5 il var. Zülfüqarın da haradaydı. İndi Zülfüqarın dünənlərim gəlmişəm burada. Paylaşım eləməyə gəlmişəm, daşı tutmağa. Bunların ustası zəng eləyib. Deyib alat danışmaq istəyirsən. Dedim, indi ya adım balasa kimlə danışacağım, sözümü deyəcəm. Deymişəm, alo, məndən Söyüşlə danışın, mən təqir edim söyüşlə. Demə, qardaş, mən şəhət qardaşıyam, özümlə birinci qrup qazıyam. Məndən söyüşlə danışma. Səni belə-belə olursa oradan get. Zülfüqar da öl, başqasıdır. Zülfüqar yoxdur, Zülfüqar gizləndi. Təzləndən, mən də ona sözümü dedim. Ma verdi, ma dedi, sözün cavabını aldı.
Dedim 11'də gəl torbanın suna, burada görüşə söhbətimiz eləyək. Arif bəy, söylədiniz ki, siz hər gün gəlirsiniz bura, gəlirsiniz. Hər gün də çəkiliş edirəm. Aidiyyəti qurumlardan kim gəlir bura? Tək kim? Əvvəl gəlirdi bələdiyə, əvvəl gəlirdi çan səhvəti, bir dəfə sizin çəkilinizdə çöktü çan səhvəti. Hə, ondan sonra bələdiyə çan səhvəti gördü ki, burada problem var, zülfüqar naxanlı gəlir bura, ona görə bunlar çəkildilər qarağa. İndi də, o da oturanda, zülfüqar mənə mahədə qorxu gəlirdi, ədə qorxu. Sən bilirsən, mən kimdən qodayım? Dedim, vallaha bilmirəm. Bizim yer, bax, buradan düz o zaborun tinindən belə. 20 sotdur, 25 sotdur. İki nəfərin yerindir. Mən buradan cənab prezidentimizə müraciət edirəm. Cənab prezidentimizə böyük hörmətim var. Onun apardığı siyasəti mən dəstəkləyirəm. Mənim böyür başımda olan qazilərimiz, hamımız. Biz cənab prezidentin attığı adımı dəstəkləyirik. Mən cənab prezidentə müraciət etmək istəyirəm ki, belə məmurları, bax belə zülfüqar üçün məmurları öhdəsindən gəlsin, cəzalandırsın. Yəni, büyüm mənim torpağıma gəlib gələcək, sabah obisinin torpağına gələcək, bir üçün obisinin torpağına gələcək. Xaric edirəm, mənim torpağıma girməsin zülfüqar. Mənim deməyim budur.